Qardaşım, xoş Çox sağ gəlmisiniz. olun. Sağ ol qardaşım. Təşəkkür edirəm. Allah sizi var eləsin. Əlləriniz var olsun usta. Çox sağ ol qardaşım. Dostlar, Sahil qardaşım Bakıda yaşayır. Özü gözəl mühəndisdir. Cavan olmağına baxmayın, istedad böyükdür. Çox sağ olun, var olun. Bu gitarada həvəsi var. Bu gitaranı da bu qardaşım üçün yığmışam, sıfırdan təmir eləmişəm, bu hər şeyi. İnşallah istəyir ki, bir işdən gələndə bir dincəlsin, bir istirahət eləsin, bir gitara ilə bir zövq alsın. Bəli, çox sağ olun Seymur usta. Mən də öz növbəmdə demək istəyirəm ki, Seymur usta sırf öz seçimimdir. İnternetdə çox izləmişəm. Çox gözəl maarifləndirici izahlar edir. Ona görə də istədim Seymur ustanın əl əməyindən mənim evimin ən yaxşı yerində yer alsın. Çox sağ Allah olun. xeyir versin Uğurlarınız qardaşım. bol olsun. Allah xeyir mənim. versin. Təşəkkür edirəm, var olun. Həmişə siz gələsiniz, buyur, Çox ailə sağ olun. sizindir. Təşəkkür edirəm. Allah xeyir versin qardaşım. Möhtəşəm. Təşəkkür. Xeyir olsun qardaşım. Çox sağ olun.